Azərbaycanda 43 yeni koronavirusa yoluxma faktı qeyd alınıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə xüsusi rejimli xəstəxanalara yerləşdirilən həmin şəxslərdən 7 nəfərinin vəziyyəti ağırdır. 12 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərləri isə özlərini normal hiss edirlər, səhətləri stabildir. Pasientlərin müalicəsi ilə bağlı zəruri tədbirlər davam etdirilir. Qeyd edək ki, koronavirus infeksiyasına yoluxmuş 6 nəfər xüsusi rejimli xəstəxanalarda müalicə olunaraq sağalıb, evə buraxılıb. Hazırki dövrədə ölkəmizdə 443 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 32 nəfəri müalicə olunaraq sağalıb, 5 nəfər vəfat edib, 406 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir.